Bakılıların məskəni, Bakının qədim qəsəbələrindən olan yenilənən, çiçəklənən Balaxanıya. O Balaxanı ki, bir vaxtlar Azərbaycan neft sənayesində çox önəmli və mühüm məkanlardan biri olmuşdur. Şəxsən elə mənim Balaxanda sevdiyim ən gözəl nüanslardan biri də evlərin eyvanlarına qoyulan rəngli çiçəkli dibçəklərdir. Bu rəngli çiçəkli eyvanlar bizə və bura gələn qonaqlara Yunanistan küçələrini xatırladır. Balaxanı gəzintimizdəki əsas diqqət çəkən nüanslardan biri də burada qədim Bakının tikiliş arxitekturasını yaxından görməyimizdir. Dar küçələri, kiçik evləri, rəngli eyvanları ilə Balaxanı bura gəlib gedən qonaqların göz zövqünə oxşuyur. Yəqin ki, hamımız qədim Azərbaycanın olmasın bu olsun filminə baxmışıq. Elə oradakı məşhur səhnələrdən biri də Əskinaz səhnəsidir ki, Hanım Əlim Əskinazın səhnəsi məhz burada, bu bağda çəkilmişdi. Ay məhsəri, mənim şəhs oldu, düş aşağı. Aman olasan ayağının altındakı ambala. Məhsəri, əhəli üç əhəli. Ama amma, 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 amma. Bugünkü günümüzü Balaxanda keçirərək, bura haqqında isə az da olsa məlumat verməyə, tanıtmağa çalışdıq. Düzdür, burada hələ də təmir işləri davam edib və hələ açılış olmuyor. Hətta biz əminik ki, yollar açıldıqdan sonra bura gəlib gedən turistlərin sayı hesabı olmayacaq. Jali Əlisoy, Nurlan Məlikzadə, 2 Sahil TV.